Salam dostlar, hər kəsi Böyük Polar kanalına xoş gördük. Bugün mən sizi iki kranla tanış edəcəm. Hər kəsi müxtəlif kriptovalyuta qazandırır. Belə, birinci kran Digibyte qazandıracaq bizə. Bu da bir kriptovalyutadır. Hal-hazırda qiyməti çox, belə deyim də, ucuz deməzdim. Yəni ki, 6 sentdir. Yəni, vaxt olub ki, bunun qiyməti gördüyünüz kimi hətta 1 sentin 1/10 qədər də olan vaxtlar olub. Hal-hazırda isə bunun qiyməti təxminən 6 sentdir. Qeyd edim ki, buraya dostlar, baxdıqda görürük ki, yanvarın 9-u artıq bunun qiyməti 12 sentə qədər qalxıb və sonradan düşüb. Həmişə belə olur, demək olar ki, bir müddət qiymət sabit qalır, qalxır, daha sonra müəyyən müddət qalxandan sonra düşür aşağı, daha sonra bir müddət sonra yenə stabil qalır və yenidən qalxır. Ona görə demək istəyirəm ki, nə qədər gec deyil. Bu kriptovalyutadan da qazanın. Bunun belə deyim də, burada yazılıb ki, adresi qoymalısınız. Yəni bu Digibyte adresi. Digibyte kriptovalyutasının adresini hardan götürə bilərik? Birinci ilk növbədə olaraq müxtəlif birjalardan, məsəl üçün mən Poloniex-dən istifadə edirəm. Poloniex-dən götürəcəm. Kim istəsə müxtəlif birjalarda var bunun necə deyim adresləri, oradan da götürə bilər. Kim də istəsə birbaşa buradan daxil ola bilər rəsmi səhifəsinə Digibyte-ın. Rəsmi səhifəsinə daxil ola bilər. Buradan düşər aşağı-aşağı. Aha. Buradan birbaşa necə deyim, bu Cashloco cüzdanı belə deyim də öz kompüterinə yükləyib oradan da götürə bilər. Yəni, fərq yoxdur. Buradan da eləyə bilərsiniz müxtəlif birjalarda. Mən birjadan istifadə edəcəm. Nəyə görə? Çünki gələcəkdə bu, necə deyim, valyutanı digərinə dəyişəndə bir daha bura göndərməyim. Elə birbaşa mən Poloniex-dən istifadə edirəm. Bu, necə deyim, bu birjaya da güvənirəm. Belə, aşağı burada yazırsınız DGB. Gördüyünüz kimi artıq mən müəyyən qədər qazanmışam. Burada depozit var. Depozit bölməsinə tıklayırsınız. Bu adresi kopirovka eləyirsiniz. Gətirib qoyursunuz burada yerinə. Mən bugün qazandığım üçün artıq qazana bilməyəcəm. Səhv eləmirəmsə 2 saatdan bir girib götürmək olur. Robot olmazsa təsdiqləyib claim Digibyte vurursunuz. Bunu vurandan sonra əziz dostlar, bu birbaşa sizin göstərdiyiniz adresə dediyim qazandığınız bu Digibyte-lar birbaşa göstərdiyiniz adresə gəlir. Yəni saytda qalmır ki, müəyyən qədər yığılsın sonra. Yəni birbaşa nə qazandınızsa, burada göstərilən kimi 8 belə deyim, nə qazan 0.08 4-dən 0 sonra 8 DGB qazandırır. Mən də bu gün artıq qazanmışam. Bunu da sizə göstərim. Burada tarixçə bölməsinə daxil olaq. Gördüyünüz kimi 0.008 Digibyte birbaşa mənim balansıma oturub. Dediyim kimi, hal-hazırda bunun qiyməti çox ucuzdur. Yəni, böyük ehtimal var. Bir neçə aydan sonra qalxmaq ehtimalı da var. Daxil olub nə qədər gecdir qazanın ki, gördüyünüz kimi, müxtəlif kriptovalyutalar ilk öncə qiymət çox ucuz olur. 3 sent olur, 5 sent olur. Bir neçə 7, 8, 10 aydan sonra bir öz qiymət qalxır. 1000-1500 dollara qədər qalxır. Ona görə nə qədər gecdir, əziz dostlar. Bunun qeydiyyat linkini aşağıda yerləşdirəcəm. Dediyim kimi, daxil olun. Bura qoyun adı, cashlokunuzu, robotunuzu təsdiqləyib, claim Digibyte vurun və birbaşa qazanın. Aha, digər ikinci saytın adı Mooncash-dır. Burada biz nə qazanacaq? Dediyim Mooncash-ın bir neçə dediyim də Moon Digibyte var, Moon Dogecoin var, Moon Bitcoin var və s. Bu gün sizinlə Bitcoin Cash qazanacaq bu saytda. Yəni moonbit.ch-dır. Aşağıda qeydiyyat linkini yerləşdirmişəm. Dediyim kimi, bu qeydiyyat linkinə daxil olanda dostlar belə bir səhifə açılacaq sizə. Burada göstərəcək ki, siz mütləq CoinPod-da qeydiyyatdan keçməlisiniz. Register first vursanız qeydiyyatdan keçəsiniz. Mən hər ehtimala qarşı CoinPod-un da adresini qeydiyyat linkini aşağıda yerləşdirəcəm. Həmin yerdən daxil ola bilərsiniz. Buradan da tıklayıb daxil ola bilərsiniz CoinPod-a. CoinPod-da qeydiyyatdan keçdikdən sonra əziz dostlar nə edirsiniz? CoinPod-da hansı məsləhət görürəm ki, Gmail ilə qeydiyyatdan keçəsiniz. Qeydiyyatdan keçəndən sonra həmin ki, qeydiyyatdan keçdiyiniz Gmail-i gətirib yerləşdirirsiniz, bu səhifəni yuxarı qaldırırsınız, burada sign-in var. Bura tıklayırsınız,
Göstərilən e-mail adresinizi qeyd edirsiniz. Başqa heç bir adres falan daxil eləmək ehtiyacı yoxdur. Göstərdiyiniz e-mail adresinizi bura qeyd edirsiniz. Robot olmanızı təsdiqləyib, sign in vurub qeydiyyatdan keçirsiniz. Belə çox sadədir bir prosesdir bunun yerinə yetirmək. Aha, daha sonra daxil olursunuz Mooncash-ın özünə. Burada gördüyünüz kimi Climb Now var. Bunu vurursunuz. Hal-hazırda mənim balansıma baxın. Burada 44-dür məndə. Gəlin bir daha yeniləyək səhifəni. Aha, 44-dür. Burada Climb Now vurursunuz. Dediyim, burada yazılıb ki, hər 5 dəqiqədən bir bura toplanan Bitcoin kaşları, belə deyim də, götürmək olur. Yəni siz bunu bir gündən bir də eləyə bilərsiniz, bir saatdan bir də eləyə bilərsiniz. Nə qədər intensiv daxil olsanız, o qədər çox qazır. Məsəl üçün, əgər siz bir saatdan bir götürməklə 24 saatdan bir daxil olub götürmək eyni şey deyil. Yəni, mümkün qədər, deyim, interneti daxil olanda hər dəfəsində 5 dəqiqədən, 10 dəqiqədən, əminim, bir saatdan bir daxil olub. Yəni, bu zaman keçdikcə bunun yığılmağı azalır da, belə deyim. Belə 5 dəqiqədən bir burada yazılır ki, daxil ola bilərsiniz. Minimum 5 dəqiqə gözləməlisiniz. Aha, Climb Now vururuq. Aha, robot olmamızı təsdiqləyirik. Təsdiqlədik. Claim vurduq. Aha, close-u artıq bağlayaq. Aha, indi gəlin əziz dostlar, görüm məndə 82 idi burada. 44-dür, burada 82 olmalıdır. Aha, gördüyünüz kimi birbaşa Bitcoin Cash adres, Bitcoin Cash-lar, CoinPod belə deyim də adresimə gəldi, çıxdı. Yəni bu iki saytın nəyə görə yaxşıdır? Dediyim kimi əziz dostlar, yəni birbaşa ödür. Yəni yığılmır iki saytda müəyyən qədər yığılsın, müəyyən vaxtdan sonra ödənsin. Hazırda Bitcoin Cash-ın da qiyməti əziz dostlar 1614 dollardır. Yəni bunu da burada gördüyünüz kimi dekabrın 21-i 2017-ci ildə qiymət 3600 dollara qədər qalxıb. Hətta dekabrın 20-si 4000 dollara qədər qalxıb qiyməti. İndi isə düşüb, yəni bu da dediyim kimi xarakteristik bir xüsusiyyətdir. Yəni müəyyən qədər düşür, sabit gedir, daha sonra yenidən qalxır. Ona görə də əziz dostlar, nə qədər gec deyil, daxil olub hər iki krandan istifadə edin, müxtəlif kriptovalyutalar qazanın. Hər ikisinin qeydiyyat linkini aşağıda yerləşdirəcəm. Eləcə CoinPot-un da adresini yerləşdirəcəm ki, kimdəsə bilməyəcək qeydiyyatdan keçmək, həm adresdən daxil olub qeydiyyatdan keçə bilər. Və eləcə də buradan da özləri də göstərdiyi kimi Register First, yəni birinci CoinPot-da qeydiyyatdan keçməsən, onu deyir. Buradan da tıqlayıb daxil olub CoinPot-da adresinizi də qeydiyyatdan keçirək, adresinizi oradan götürə bilərsiniz. Belə əziz dostlar, videoya baxdığınız üçün bir daha təşəkkür edirəm. Sağ olun.